Salam hər vaxt olsun. Gözəl pastel izləyicilər. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayam. Deməli, fevral ayı girəndən Bakıda yenə bu şərəfsiz korrupsiyoner məmurların tuta-tutu başlayıb. Gözəl. Mən kimlər idi bu son 3 gündə bu Seyri Sıçan Ramiz şərəfsiz Mehdiyevin arvadının ortağı Baku Steel Company Mamedov Rasimin və bu günləri ayın 3-ü Səlim Müslümov. O gün olsun Sahil Babaya, sənin də başına gəlsin. Bunların korrupsiya əməllərinə qarşı faktlar ortaya çıxdı. 100 milyonlarla yeyintilər, dövlətdən pul gizlətmək və bunlar həbs olundu. Mən dünənləri deməli PasTV-də və Hüseyin TV-də belə bir video çəkib qoymuşdum. Ağ atın belində çapa-çapa gedir. Yəni Azərbaycanın prezidenti İlham Əliyev hamı gördü ki, AzTV-də durdu, çıxış elədi. Dedi Kəmaləddin Papacanı Cahangiri və Milli Bank o yumru dangabaş Elman Rüstəmovu böyük təqdirlə Səfirlərimizin sərhəd qoşunlarını təqdir elədi və mən çıxdım dedim ki, İlham Əliyev, yenə ağ atın belindəsən, çapa-çapa gedirsən. Bunları çapmaq lazımdır deyə. Bunları oca həbs eləmək lazımdır. Siz özünüz gözəl bilirsiniz ki, bunlar korrupsiyonerdirlər. Siz özünüz gözəl bilirsiniz ki, Azərbaycan xalqının qanını içəndilər. Siz özünüz gözəl bilirsiniz ki, onlar Azərbaycan xalqının qatı düşmənləridir. Sizin verdiyiniz o yumruğu rüzsəsi belə yerəm, özü yığışdırın ha. Onlar bu qulaqlarından alıb, bu qulaqlarından dilərək İlham Əliyev də getdi. Bu haqda çıxış eləmişdim. Amma mənim bugünkü çıxışım bundan deyil. Deməli, Azərbaycanın hər bir bölgəsinə istəyir Cənub Talış zonasına istəyir bütün Gəncəsi, Naxçıvanı bütün hər bir bölgəsinə qurban olum mən. Kim ki Azərbaycana haralı sözü gətirmişdi, haralısam onun Allah bəlasını versin. İstəyir Talışlar, Ləzgilər, Avarlar, istəyir Azərbaycanda yaşayan Ruslar, Yahudilər, İstəyir dağlılar hər biri, hər birinə qurban olum ki, onların kimliyində yazılır Azərbaycanlı. Orada yazılmır dağlı mı, bu, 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 bu mu? Mənim bu iki çıxışım tam başqa şeydəndir. Mən özüm dağlıyam. Dağlıların ən çoxu Xızı, Siyəzən, Dəvəçi, yəni köhnə Şabransı, Xızı, Siyəzən, Dəvəçi və Sumqayıtda çoxu məskunlaşıb və hamı gördü ki, ikinci ermənilərlə Qarabağ döyüşündə cəmi şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin, torpaqları nurla dolsun, qazilərimizə Allah şəfa versin və bugünkü gün cəhbə bölgəsində olanlar sağ-salamat evinə qayıtsınlar. Hamı gördülər ki, Xızıdan nə qədər şəhid verdi və nə qədər dağlı balalarımız qazi oldu, nə qədər yaralandı. Cəmi bir daha deyəm, Azərbaycanın bütün bölgəsinə qurban olur, mən ayrı seçkiliyi saymıram. Deməli, mənim bugünkü çıxışım Dəvəçidə Siyəzən Broiler, səfirəmirəmsə, bu deyil adını deyəcəm, Ələskarov Elxan, şərəfsiz. Sən necə bilsək ki, deyirsən, Siyəzən dilər, siz kimsiz? Sən kimsən? Sən özün kimsən axı bunu deyirsən? Ay, be qeyrət, ay, cındır. Qardaşın da Ələskarov Elxan, Zəfəran Apteklər Deposunun böyüyüdür. Sən kim ixtiyar verib ki, sən cəmatı təqqir eləyirsən? Sən bu yalandan əzilmüzülmüş toyuqlarına iğnə vurub şişirdib cəmaati zəhərləyənlərdən birisən də. Sən kuklasan. Elə bilirsən, o fabrik sənindir. Sən heç kimsən. Necə deyərlər, səni ora bir kukla kimi qoyublar. Hə, keçək indi o məsələyə ki, o fabrik yəsi kimdir? Mən həmişə demişəm ki, Milli Məclisdə, Milli Məclisdə 125 üçündən, dördündən uzaq şərəfsiz bir qeyrət oturub. Bax, onlardan biri Kəmaləddin Qafarov, bax, oranın yəsi sənsən. Tək Siyəzən Bulaqlar deyil, indi mən bir-bir açıqlayacağım, Azərbaycanda sənin nə qədər obyektlərin var, nə qədər sayı hesabı yox. Deputatsan, Binəqədidən seçilmisən. Sənin xalan oğlanları, bu Ələskarovlar, Elxan, nə puxdur ki, durub cəmatı təqqir eləyir. Danışanda da deyir ki, mən xalam oğlu deputatdır, darmadağın eləyər, siz Siyəzən bizimdir. Siz kimsiniz? Vı nikto yavaz nikad zavud, sən başda olmaqla Kəmaləddin Qafarov. Mən sənin haqqında çox gözəl danışacam.
Orta bir sual çıxır. Özün Milli Onkoloji Mərkəzin Azərbaycan Respublikasının. Səhv eləmirəmsə direktor mavinsən. Həmin bu sən şərəfsiz. Sən Dövlət Tibb Universitetini qutarmısan, gəlmisən ora. Çox maraqlıdır. Sən həkim olmasan mı gəlmisən? O boyda Onkoloji Respublika Onkoloji Mərkəzinin direktor mavinisən neçə illərdir. Milli Məclisə səni aparıb həmin o medisina üzrə komissiyanın üzvü qoyanın barmaqları sınaydı. Ona görə deyirəm də 125 üçündən, dördündən sonra orada şərəfsiz bəqeyrətlər var. O həmin o şərəfsizlərdən birisən sən. Sənin medisina ali təhsilin olmaya. Sən necə gəlib bu yerlərdə oturdun? Sən Naxçıvanda olub böyümsən. Səfirəmizə 76-cı ildə. Mən bütün Naxçıvanların qabağında baş əyirəm. Orada gözəl insanlar saysız hesabsızdır. Sizi kimi şərəfsizlər onları ləkə götürürlər. İkinci Qarabağ savaşında Naxçıvana nə qədər şəhidlər getdi. Bir daha bütün şəhid valideynlərinin qabağında baş əyirəm. Yəni belə qudurmuşsan ki, dəvətçilər dağları təhqir edir sənə xalana olanları. Siz axı heç kimsiniz? Sən qutarmısan Kəmaləddin Qafarov İqtisad Universitetinin maliyyə kreditini. Maliyyə kredit hara? Medisina hara? Am millət ona görə biz bu püskündəyik də. İlham Əliyev ona görə deyirəm. Yenə misal Ağatın belinə çapırsan, Kəmaləddini danlayırsan, Elmar Rüstəmovu danlayırsan, Papacanı, Azal Cahangiri danlayırsan. Bir bunları işə qoyanda görmürsünüz ki, çörəyi ver çörəkçiyə, birini də üstəlik. Görmürsən ki, bu maliyyə İqtisad Universitetini qutarıb. Bu necə gələr onkoloji? Dünyanı onkologiya baş alıb gedir. Ən bəlalı bir xəstəlikdir ki, bunu qutarmaq mümkün olmur da. Sən gətirib ora, o boyda elm ocağına, o boyda banitsə bunu qoymuşsan və üstəlik Milli Məclisdə Medisinanın komissiyanın üzvü qoymuşsan. Neyinirsiniz? Onda əlbəttə ki, mən deyirəm, yenə İndi İlham Əliyev Ağatın belinə çapır. Bir baxın, görün, hara qoyursunuz da. Onda belə çıxır ki, sabahları siləsir da, gəlib olacaq həkim. Onda belə çıxır ki, rəssam gəlib olacaq həkim. Onda belə çıxır ki, bənna gəlib olacaq həkim. Siləsirə də qurban olun, rəssama da qurban olun, bənnaya da qurban olun. Onlarda olan qeyrət namus sənin bu 125 üçündən, dördündən uzaq şərəfsiz qeyrət namus deputatlarında yoxdur. Bu nə tər olar da? Necə olar bu? Kəmaləddin Qafarov, xalan oğlu yana belə harınlayıb. Deyir, mənəm dalımda da Kəmaləddin Heydarov üz istəyirəm. O qədər Heydarov demişik, üz istəyirəm. Kəmaləddin Qafarov. Necə ola bilər bu? Sən 2x2-li gücdən hesablayırsan sən. Gəlib, onkologiyanın o boyda səfirəməsi Cəmil Əliyevdir də. İli Cəmil Həsanovdur. Özdə onkoloqdur, savadlı akademikdir, çox savad onkologiya mərkəzi. O da görmədi ki, sən kimsən, sən maliyyə kreditini qutarmısan, fakültəsini, narkozun. Gəl, mən sənə indi ABK-vi sayım da, birdən gəlsən Maqsud Mahmudov yalan deyir. Bir-bir mənə, hamı sən ki, mən faktla danışıram. Siyacan, blori, bu səndir, bu heç, hamı bilir. Elə rakı sən yaradırsan, iğnəni toyuqlara vurdurar, orada şirdə. Keçdik, Azərmed MMC, Azərmed, sənin, Canon MMC, Canon şirkətlər, sənin, Versal, Palace Otel, sənin, Versal MMC-lər, sənin, Ruslan Az, sənin, Zəfəran Hospital, sənin, Zəfəran Apteklər Birliyi, sənin, sənin. Nə qədər bu xalqın pulunu sənin yeyə, dağda, üstəlik bir vətəndaşları təhqir eləyəcəksiniz. Hara gedirsiniz? Mənim indiyənə kimi yadıma gəlir, siz bu seçkilərdə onkologiya mərkəzində görüş eləyəndə axıra analarla gəldiniz. Kəmaləddin Qafarov, o mənim indiyənə kimi yadımdadır. Qoy açıb baxsınlar, cəmaat da dedi, niyə qoymurlar qoyana sözün deyil? Sən axıra analarla, sənin seçkilərinlə görüşə axıra analarla gəldin və qapını bağladın. Həmin Kəmaləddin Qafarovsan da. Və birdən deyərsən ki, sən Kəmaləddin Qafarov, Maqsud Mahmudov səhv deyir. Bax, həmin göndərən adamın səs yazıları, həmin göndərən adamı qorxur adını çəkməyə ki, tapıb onu darmadağın eləyərlər nəsini. Ya hazırları elə gözüm çıxdı, ya salın, baba, bu da onun səs yazılarını qoymaq istəmirəm. Mən yalandan danışmıram. Burada kimə ki, nəsə qaranlıq varsa mənə zəng eləyə bilər, mən bu səs yazısını göstərə bilərəm. Kəmaləddin Qafarov, mən bir daha deyirəm, dağlılar olan qeyrət, namus bütün Azərbaycanlarda, bəlkə nə sənin xalan oğlanlarında, nə səndə ola bilər, şərəfsiz. Sənin nəsibə şəhid gedmədi, Xızıya baxın, dəvətçiyə baxın,
Şabrana baxın, Sezana baxın, Sumqayıta baxın, görün nə qədər dağlılar, bütün Azərbaycan xalqı, mən yenə bölmürəm, hamısı qurban olum, görün nə qədər şəhidlər gəldi, beqeyrək, niyə təhqir edirsən, indi bu doğur. Sənin xalan oğlu özü bilir, həmin o Sezan cəmaatından çıxıb üzr istəməsən, mən gündə, mən anabacı söyləyən döyüləm, mənlik döyür, hər gün sənə olmayanın sözlərini deyəcəm, Kemaləddin Qafarov. Və sonda yenə üzümü tuturam ağatın belində çapan Azərbaycanın prezidenti İlham Əliyevə. Bu şərəfsizlərin, bu alçaqların sözlə yox. Hamısı həbs olunmalıdır, kim ki Azərbaycanın xalqına xaindir. Ondan sonra doğrudan da gəlir ki, ağatın belində sözlüyü dedin. Sağ olun, əzləyicilər.